Kankaşım 2 milyon benimdir yalan, benden başka bu 2 milyonu götürən ola bilməz. Kankaş pul deyiləndə kardeşim birinci mən ağla gəlirəm, valla birinci mən. Buna görə düz heç nə eləmərəm. Yox, eləməyəcəyimiz bir şey yox deyil kankaşım. Kül getdi yalan, kül uzan görürük rahat çəkində kankaşım. Düzü bunun sürətini biraz azaldıblar, amma yerindən yığmaq sürətini Marşus'a necə eləyibsən kankaşım. Çox pis gedir də konkret. Nə arxası qaçmır, nə qabağı qaçmır kankaş. Tormuz versən, rüçmoyu versən arxası qaçmır, birbaşa saxlayır göndərir maşını. İdeal Pirus heç yerdə yoxdur qardaşım. 200. Bak 200 sürəti saxlamağa bak, 200 sürəti saxlamağa bak. İdealni saxlayır. Göndərdi reski. Gəlin nə deyəsən arxamızdan bir dənə baxaq. Yox hələ uzaqdadılar. Qardaşım bir dənə baxım görüm ala boyum da çatmır yala. Sür qaqa sür axırıncı pisdir yala axırıncı pisdir. Udmalıyam ala mən bunu udmalıyam qaqaş. İkinci deyəsən kim gəlir bilmirəm. İkinci deyəsən 100% rəisin oğludur ya da icra başçısının oğludur. Qara BMW-ni gördüm orada. Black Edition deyir nə deyir ala ona. Döndər normal sür qaqaş. Birinciliyə əl verməməli yala. Birincilik konkret bizimdir. Hissoy hoppa qəşəng tormuz. Qabaq tormuzu çox ideal tutur qaqaşım bunu. Qabağı bir maşın oturur da yerə konkret. Sür. Onun nitramız qutarlı yalan az qalıb axırıncı pisdir qaqa. Nitranı çox da sıxmaq lazım deyil. Nitran qutarında başın qoyacaq maşın yerə. Qızdırmayıb yox. Normal radiatoru. Uç qaqaşım. Uçuş rejiminə hazır ol. 200 rahatçılıqla gördük. 220 240 250 qaqaş, 260, 270 bəsidir. Ondan yuxarı vermə saxlaya bilməyəcəm sənin, girəcəm bir dəqiqə. Ehtiyatla qaz tormuz litramız qutardı. Allahın ümidinə gedirik. Motorun gücü inanıram ki çatacaq buna. Motorun gücü hələ ki pisdir. Yəni nitra qədər amma düzdür, dözümlü deyil, amma yəni biraz zəiflədi. Maşında hiss edirəm ki güc zəiflədi, konkret motorun gücü zəiflədi. Döndərişi də rahat eləyərik bundan sonra getdik. Sağ son eləsək məncə 2 səngər qalxan ala, bəlkə bir qloqda verin ala. Yox, eləmə qaqaş, bir dəqiqə girəcəm lazımdır. Birinci yer qaqaş özümündür ala, birinci yer ancaq özümündür. Ona icra başçısının oğlu gəlir qaqaş. Sür ala, sür qoyma qaqa, qoyma. Gəlir arxamca sənin gəlir. İkinci yer olsun cəhənnəm ala, icra başçısı can o deyəcək ki mənə bütün pulları lotşəmi götürdü. Cəhənnəmə bulan ikinci olsun heç olmasa. Sür getdi qaqa. Sür. Düz arxamdadır sənin, düz arxamdadır. Bas. Ana yala bu düz döngəyə gəlib çatırıq. Az qalıb qaqaş. Udram deyəsən sənin, udram qəşəng. Buradan eski döndəriş qaqaş. Birincidir, bizimdir. Az qaldı qaqaş. Üçüncü pis və biz qalibik qaqaş. Bas getdi baba polni. İngilvari motorun gücü zəiflədi. Hoppa. Şo. Yenə Lotus Şəmi qalib gəldi. Ay da belə şey olar ə. Sən elə belə şey ola bilməz. Deməli yarışın ikinci turundayıq. Hal-hazırda axırıncı turumuzdur. Bütün maşınlar hazırlaşır. Qəşəng Lotus Şəmi birinciliyini hələ ki qoruyub saxladı. Arxasıca xarici maşın Mercedesimiz yoldadır. İcra başçısının oğlu xarici maşının arxasında gedir. Nəsə çox şuluqluq eləyir, Gold maşın nəsə çox şuluqluq eləyir. Balıqçımız 4-cüdür, 5-ci, rəisin oğlu 6-cı da ki ən axırıncı BMW markalı xarici bir sürücüdür. Lotus Şəmi birinciliyi qoruyalıq əlində saxladı. Lotus Şəmi konkret uçdu da yəni burada, konkret uçdu. Mercedes markalı avtomobil 2-ci, BMW markalı avtomobil Qara Black Edition 3-cü, 4-cü də hal-hazırda balıqçı olaraq bilinir. İdeal bir sürüş təşkil olunur. Bu döngədən düzgün dönə bilməyən BMW markalı avtomobil Gold rəngində divara sürtüldü. Lotus Şəmi gəlir. Lotus Şəmi ideal bir döndəriş həyata keçirilir və Mercedes markalı avtomobil divara çırpılaraq sağ ön bölgədən xəsarət aldı. Və icra başçısının oğlu drift eləyərək burdan dönməyə çalışır və ideal bir döndəriş ilə maşını saxlaya bildi xəsarətsiz bir şəkildə və yoluna davam eləməyə gedir. Balıqçımız da qəşəng bir döndəriş həyata keçirdi, ona da baxaq bir dənə. Balıqçımız ideal bir döndəriş həyata keçirir. Oy, qəşəysən. Bir dənə bu döndərişə bax, qaqam. İdealidir də qabağı əyilib, amma yenə də driftlə döndərməyə bacardı. Bu sürücü həqiqətən də alqışa layiqdir. Saxlaya bilmədi və saxladı. Hol oldu sənə qaqaş. Deməli xarici maşınlar hal-hazırda 5-ci, 4-cü olaraq irəliyir. Yaşıl Mercedesin sağ ön bölgəsi xəsarət alıb, BMW-miz yola düşüb. İcra başçının oğlu və balıqçı hal-hazırda yanbayan irəliyirlər. Qara Black Edition markalı avtomobil BMW hal-hazırda Lotus Şəminin arxasında yola düşüb. Ay qardaş, mən niyə bu Lotus Şəmiyə çata bilmirəm? Sür də sür. Lotus Şəmi uçdu getdi qardaş, çata bilmədim mən ona yenə. Qaqam, heç olmasa 3-cü çıxaq da, tez ol. Və Lotus Şəmi gördüyünüz kimi birinci olaraq yarışı bitirdi. İkincimiz hal-hazırda Qara Black Edition markalı avtomobil oldu.
Və balıqçımız 3-cü olaraq yarışı bitirmə məcburiyyətində qaldı. Və beləliklə yarışımızın sonuna gəldik. Mükafat da 2-ci gündə təqdim olunacaq. Xüsusi bir görüş ilə həyata keçirilib bütün yarışçılar iştirak edəcəklər. Bala, sizə halal da özüm ölmə. Yekə oğlansız kişi. Sizin kimi sassaf bir də ömür boyu gəlməyəcək bu dünyaya. Həqiqətən yəni o boyda canavarların içində 1-ci, 3-cü çıxdı. Lotuş əmi. Sən bir Piriusla nağar nə? Bilirsən nələr eləmişsən Piriusla? Bir dənə babat görüntülər çıxıb ki, özüm ölüm, ləzzət elədi də məni. Yəni bir yaşlı adam kimi bu sürüş mənə çox həqiqətən ləzzət elədi. Balıqçı, səndə də az yox imiş ha, normal sürüş təşkil elədin yarışda bala. 3-cü yer çıxmısan, xəbərin var nə qədər pul qazanmışıq? 2 milyon 500 min manat pul qazanmışıq bala. Halaldır sizə, halaldır. Mən öz sütümü sizə halal edirəm özüm ölüm. Öz sütümü sizə halal edirəm. Amma bu dayı da vetinə ağzını danışığın bilmədi ama. Halal olsun dayı, halal olsun. Amma sən arvadsan süt verirsən ala. Süt verən inəyzansan sən. Dayı, ağzını danışığın bilmədin də özüm ölüm ala. Yekə kişi də oldun. Sən hələ də danışığı bilmədin. Normal ni gətirirsən ala. Oğuldum gözün dəydin ağardı ala. Normal ni gətirirsən dayı. Ala həmişə axırda zibini çıxardırsan ala. Bir dəfə də normal ni danışdı ala. Neysə dayı, indi birazdan gələcəklər deyəsən bu icra başçısının oğlu, rəisin oğlu. Sonra bu xaricilər zatdan. Uşaqlar, məkana gəlib eləyən olsa sırazı mənə xəbər edin, tamam. Valla, sizdən adam olmayıb, olmayacaq ki. Bu boyda bahalı maşının ardından siz gedib uduzmağınız nə bilmə. Bunlar kimdə durublar qapının ağzında? Çəki gör mənə bu tərəfə, yol ver gör mənə bura. Balıqçı rəis, gəldilər, buraxın çəri. Burax bala, burax, gəlsinlər, cəzə ver. Sizin başınız qasıb ki, çəki gör mənə yolun qırağından. Sən kimsənə mənə yol verməyəsən. Bu niyə söndü? Dayanan kimi maşın sönür. Yaxşıdır. Bu ekologiyaya yaxşı bir müsbət bir cəhətidir, pis deyil. Bu niyə pavarotki yanlı qalıb? Gedək bu pulları ona verək. Gül kimi ortalıqda 5 milyon, 6 milyon pul var idi. Sizin mən üzünüzə nə deyim kişi? Sizə mən nə deyim Saxla burada. Rəis, sən də gəl. Gəldim patron, gəldim. Valla, sən ümumiyyətlə heç sürməmsən. O boyda canavarsan, nətər sürə bilməmsən. Mən sənə o boyda Logitech'in rolunu aldım, verdim. Bahalı kompüter aldım ki, sən bu rolunu al, maşın sürüşü öyrənəsən, yarışları öyrənəsən, yol haqqında məlumatın olsun, maşınlar haqqında məlumatın olsun. O boyda pul tökmüş, altıva bahalı maşın alınıb qoyulub. Sən hələ bu maşını sürə bilmirsən, kişi. Sən bundan sonra biz yarışacağıq. Söndür. Bunlar da yığılıblar. Neysə, gəlsinlər hamısı. Yarışın qalibini göstərək burada çəkiş üçün ideal məkandır. Bura balıqçının da. Bunun da nə qədər obyekti, nə qədər məkanı var. Bu sən öl pulu qutarmır bunların. Mən deyirəm bunları çökərdim, bunlar da acıda bizdən pul tuturlar. Balıqçı, axranlar mənə niyə icazə vermədi? 2 dəqiqə saxlatdılar mənə qapının ağzında. Nə məsələdə? İcra başçısı gəlir ki, icra başçısı gələndə bütün yollar bağlanılır. Bütün nə qədər axranlar varsa hamısı yolun qırağında gözləyirlər ki, icra başçısı keçəcək. Bütün ərazilər qorunmalıdır. Bunlar kimdilər ki, mən gələn kimi qapının ağzında dururlar, Məni görən kimi qardaş, dinən çəkilsinlər qırağı. Fərqi yoxdur, bu nömrələri tanıyırsınız da onsuz da. Salam qardaş, salam. Problem deyil, amma sən şəxsi iş maşınından gəlsən, onlar sənin qabağında durmaz. Sən fərqli sport maşınında gəlmişsən deyə istər-istəməz öz vəzifələrini yerinə yetirirlər. Onlara tapşırığı mən vermişəm. Buranın qoruması onlardan soruşulur. How are you doing, man? Come on, baby, come on. Ola, bu canavardır, yala bunun səsinə bax, ala, bunun səsinə bax, köpək oğlunun meyitini içi. Bilinçinə səs çıxardırmış ala bu. Çox gəlmə, saxla burada qaqan. Hello man, hello. How are you doing? Let's go balıqçı obyekti. Duranı qaldır göyə. Kim danışacaq? Mən danışacağam. Kim danışacaq ki məndən başqa? Burada məndən böyük vəzifəli şəxs var. İcra başçısı bu yarışı təşkil edib və bu yarışın bütün məlumatını mən verəcəm. Deməli 2 dənə xarici yarışçımız, 2 dənə bizim uşaqlar, 2 dənə də balıqçı qrup, kirayə qaraj qrup. Hər nə deyirsə ondan olsun. Həqiqətən də ücəyi bu dəfə düşmənçiliyi qoyuram qırağı. Bu Lotus həmi çox güclü ideal sürücülərdən biridir. Yəni mən bu yarışda onu gördüm. Nə qədər sürətli maşın olursan ol, onu sürə bilməyəndən sonra heç bir şəkildə siz uğur əldə edə bilmərsiniz. Bir şey ki, avtobus sürürsən, avtobusu sürə bilmirsən, elə şey olmur kişi. Ona görə, yox, çox şey səhv getdim mən deyə gözləm. Bu yarışın birinci qalibi Lotus Əmi Prius markalı avtomobillə. Bu boyda canavarların içində gəldi, Prius birinci çıxdı. Belə şey olar. Yarışın ikinci qalibi Black Edition 222 nömrəli BMW-miz. Yəni mənim oğlum. Bu mənim oğlumdur ya. Tanıyın bunu. Üçüncü qalibimiz F10. Maşınlardan da o qədər çox anlayışım yoxdur. Bu F10-dur.
balıqçının öz maşınıdır, yoxsa Lotus Şəminin maşınıdır bilmirəm. Kirayə qarajdan çıxıblar. Bu da bizim icra qarajın tunikli maşınlarıdır. Xaricdən gələn yarışçılarımız BMW və Mercedes'in rəsmi distribütörü olan yarışçılardır. Yəni birbaşa zavod maşınları göndərib ki, bu yarışlarda iştirak eləsinlər. Biri axırıncı BMW-lərdəndir, biri də ki, səhv eləmirəmsə, biraz köhnə Pakalianın Mercedes-lərindəndir. Amma pis deyirlər, normaldir. Bunun kürşüleri deyəsən Brabus'dur ya dostlar. Nəsə, mənim də maşınımda Brabus'a yığılıb, ondan tanıdım. Mən Mercedes istəyən biraz. Bunlar hamısı da BMW sürürlər. Nə görmüşsünüz bu BMW-dən, nə görmüşsünüz? Mercedes-ə çata bilmirdiniz, ki, Mercedes-ə çata bilmirdiniz siz. Sonra-sonradan Rovok'un itirini nağarda bilmirəm, Lotus Şəmin yenə bunu keçdi. Biraz yüngül varı xəsarət aldı, döndərə bilmədi. İndi söz vermək istəyirəm yarışın birinci qalibi heç istəmədiyim Lotus Şəmiyə. Lotus Şəmi danış. Hər kəsə uzun ömür, can sağlığı, birinci yaxşı sürüş, həmişə ideal sürüş, nəydən keçin, qaqaş, ürəkdən. Ürəyin oğlansansa, qaqaşım, sürməlisən, ala qoxmalı deyinsən qazdan, tormuzdan. Brav, girə bilmədiyin yerə risk eləyib girməlisən. Risk eləyə bilmirsənsə, qaqaş, ömür boyu axırıncı çıxacaqsan. Riski belə gördün alınmır, alınmasa da ki problem nədir ki, ala həll eləyərsən, ala həyatdır, bir gün yaxşı gedər, bir gün pis gedər. Həyat gəldi gedərdi, bratın. Ona görə nə etmək lazımdır, riskə girmək lazımdır, konkret. Mən də bu riski Toyota Prius'la elədim. Qaqaş, Benz Knaskan qatili, bu V8-dənin birbaşa qənimi, Toyota Prius. Heç kimin ağlına gəlməzdi ki, qardaşım, Lotus Şəmi Prius'la bu boyda canavarların ağzını cıram. Ola çünki ürək lazımdır, ala siz qorxa-qorxa sürürsünüz maşını. Qaqaşım, mən ürəklə sürürəm, ala sakitcə. Ala mən mahnı açmasam, maşını sürə bilmərəm, ala ponlu kod magnetofon, səs olmalıdır, ala. Ola qoxmalı deyilsən, ala cırıltı-mırıltı gəlin, ala basmalısan qazı. Harada qırılar-qırılar da, qaqaş, özüm bilmirəm, həyatdır, ala. Bugünləri anım günüdür, qardaşım. Mən istəyirəm ki, 500 min manatı ordumuza hədiyə edeyim. Bizim qabaqda olan əskərlərimizə nə qədər imkan varsa əlimizdən gələn bütün dəstəyi göstərək. Mən burada 500 min manatımı ordumuz üçün bağış edirəm. Burada da bütün yayımda görünsün. Allah bütün şəhidlərimizə də rəhmət diləsin. Qalanlara da ki, can sağlığı. Həmişə vuruşmaq lazımdır. Yəni vuruşmaq, qorxmaq lazımdır, qaqaş. Gəldi komanda, son, bas qazı getdin, ala. Arxaya baxmaq yoxdur, qaqaşım. Sağ, sol, gir içəri, son. Söhbəti bağla geçsin. Ala qorxan olar olsun, ala qorxan deyin orada dayananlar olsun. Ala qorxmayın, ala heç vaxt. Heç nəyədən qorxmayın, ala. Canavar kimi, qaqaş, canavar kimi. Qorxa-qorxa hərəkət elədin, heç bir hərəkət eləməyəsən. Amma jivoy hərəkət elədin, qaqaş. Son, söhbət bağlandı, hamı səndən qorxacaq, qaqaş. Birinci sən hərəkəti belə, olan onsuz da səndən çəkinəcəklər. Ala gördün, ala Prius, Prius deyirlər, zəif bilirdilər, ala. Prius bir dənə girməyə girdi, ala, bunları qorxuzdu konkret. İndi uzaqdan baxanda bu canavarı, yəni hamı görsə qorxacaq ki, ala bu gedən maşındır, buna yanaşı durmayım, ala, miqat eləməyim. Ağzımızı cırar birdən, ala, birdən qoyar gedər, çata bilmərik, sonra pis vəziyyətə qalarıq. Ona görə yavaşca, qaqaş, gördünüz yolda məni, miqat eləməyin, qaqaşım, ala, nə olub, ala. Qazı bassam olsa yoxa çıxarsınız, ala. Mənlik bu qədər, mən öz xeyirxahlığımı elədim, indi də sözü verirəm təzənin icra başçısına. Hə, Lotus Şəmi, biraz hörmətin qalxdı mənim yanımda. Yaxşı hərəkətlərdən birini elədin, düzdür. Deməli, 2 milyon manat Lotus Şəminin hesabına köçürülsün. 1 milyon manat mənim oğlum Black Edition F10-a köçürülsün. Üçüncü də ki 500 min manat balıçının hesabına köçürülsün. 2 milyon 500 getdi, 2 milyon 500 mini qayıtdı ordumuza. Görə indi sözü verək yarışımızın ikincisinə. Salamlar hər kəsə, xoş gördük. Mən də istəyərdim ki birinci çıxım, amma sürüşümüz Lotus Şəminin sürüşünə çata bilmədiyimizə görə məğlub olmadıq. İkinci də pis deyil, ikinci də normaldır. Ən azından bu işi bacara biləcəyimiz dərəcədə həyata keçirməyə çalışdım bu qara canavarla. Dedim yəqin birinci olaram, amma heç vaxt özünə güvənmə. Bazar ondan sonra danış. Biz də ki çox danışdıq, oyan bayan elədik, Lotus Şəmini keçənmədik. Nəysə, təbrik edirəm Lotus Şəmini. İndi də verək sözü balıqçıya. Balıqçı buyur. Mənim deyəcəyim də ki, hamı bu pulu xeyirliyə xərcəsin. İnşallah heç kimin başına problem gəlməz. Hər şey gözəl irəliləyər bundan sonra. Pis günlərimiz geridə qaldı. İnşallah bundan sonra da yaxşı günlər görərik. Həmişə sakitçilik, əmnamanlıq olsun. Aramızda qırışma ola bilər, dava qırğın ola bilər. Amma da yenə öz vətəndaşımızla çalışaq ki, mehriban rəftar eləyək, bir-birimizdən düşmən olmayaq. Düşmənlərimiz bəllidir onsuz da. Ehtiyac yoxdur ki, burada bir-birimizi qıraq. Tanımadığın şəxs belə olsa, əgər gördün, əgər bizim millətdəndirsə, ondan heç bir düşmənçiliyin olmasın. Gənc nəslimizə bir örnək, bir məsləhət verim. Heç kimə düşmən formasında baxmayın. Hamımız azərbaycanlıyıq, qardaş. Pisliyimiz dəyə bilər, yaxşılığımız dəyə bilər.
bilər. Yəni olar ki bir gün pisliyimiz dərsin, həmin pisliyimiz dəyən insanın gələcəkdə bizi yaxşılığı dəyə bilər. Ona görə də heç vaxt bir-birinizdən pis rəftar eləməyin. Olar da indi hadisədir, problem olar, həyatımızda nəsə dəyişiklik olar, amma yenə də özünüzü böyük göstərməyə çalışın. Lotus əmiyə də halal olsun. Bu gözəl işi inanmazdım eləsin. Buna həqiqətən ürək lazımdır. Lotus əmi, səni də təbrik edirəm birinci yer çıxdığına görə. Bundan sonra daha da böyük arzular, sənə uğurlar diləyirəm. Təşəkkürlər. Və bu qədər. Yarışımızın sonuna gəldik, çatdıq. Bundan sonra digər yarışlarımız da olacaq. Qlobal yarışlarımıza qatılmaq üçün daha da professional maşınlar yığılacaq, gələcək. Adımız, sanımız daha da yüksəkdən gəlsin deyə fərqli-fərqli yarışlar təşkil olunacaq. İndi bu maşınları yığmısınız, yaxşı eləmisiniz. Bu qədər güclü maşınlar yığmısınız. Rəis, tapşırığı ver, heç kimin başı getməsin. Heç kimin ağlı getməsin ki, güclü maşındır, basım yollarda hoqqa verim. Deməli, hər kəsə salam. Bir rəis kimi sizi təbrik edirəm. Qazandığınız pullar xeyirli olsun. Bu pulları inşallah doğru yerlərə xərcləyərsiniz. Bu qədər güclü maşın yığmısınız. Bildiyiniz kimi yollarımız 90-110 arasında sabitlənib. Heç kim bu maşınları yığıb deyə o yollardan 200-250 sürməsin. Bu sizdən birinci əmrim, ikinci də xahişimdir. Pavarotiki yandırın. Pavarotiksiz dönürsüz, bilmək olmur kim hara gedir, kim necə edir. Pavarotik qoyublar ki, qardaş, maşın sağa gedəndə sağa, sola gedəndə sola dönsün. Bunu işlədin də qardaş, bunu niyə işlədmirsiniz ki? Sağınıza, solunuza yaxşı baxın, çıxırsınız cəmaatın üstünə. Bu qədər bahalı maşını almışsınız, o demək deyil ki, yollarda istənilən hərəkət eləyə bilərsiniz. Hər şey qayda qanununda. Sürmək istəsən çıx pistə, ürəyin nə qədər istəyir 250-300 sür. Amma yollarımızda sürət həddini aşmayın. Hər hansısa bir sürət həddi görsəm sizdən, so, bundan sonra sizi birbaşa ştrafnoya aparacam, vəsiqənizi əlinizdən alacam, sonra gedib özünüzə təzə vəsiqə çıxartdırarsınız. Mənlik də bu qədər. Bu qayda qanun hamıya aiddir, yəni sizə də aiddir, bu xaricilərə də aiddir, sizə də aiddir, hamıya aiddir, yəni öz başına hərəkət eləmin ki, papaşa belə düz qoş eləyəcək zad, elə bir şey yoxdur. Qayda pozuntusu, qayda pozuntusu, füsu, bir kəlmə. Ama kamera var imiş, yaxşı ki kamera var imiş. Ola bir dəqiqə biz sürə bilməyəcəyik bundan sonra 110 zan, boş yollarda sürəliyik ana, ala yoxun yoxun, sonra radar zadı, ala vəsiqən zadı almaq deyil, ala sonra. Neysə biz vəsiqənin şəxsiyyə, ala gördük problem çıxdı, bizim üçün best problem, 110 yoldan 200-300 də sürə bilərik. Qardaş, bizim vəsiqəmiz var. İstənilən limitsiz sürət. İndi bunların yoxdur deyə sürə bilməzsən. İndi mən də hər maşından o sürətə qalxa bilmərəm ama mənim də gənə bir tapşırığım olsun ki ondan sonra. Nə qədər? 1 milyon 500 mənim pulum var. Ola 1 manatım yox idi. Ola 1 milyon 500 pulum var. Ola ki. Ola bilsən nələr alaram ola. Konkret. 5 dənə dönərxana açacağam. 2 dənə yaxşı. 5 dənə ev alaram, kirayə verərəm. Sonra 3 dənə obyekt açaram, şey verərəm bu. Nə deyirlər ona? Arendə verərəm. Aylıq ərəsində bir 10 min zand gəlsən, ola pol nişəlinənərəm, ola qaqaş, mən də baxalı maşınlar zatlar sürənəm. Bundan sonra yaşayışım olan, qaqaş, yaşayışım. Onsuz da bilirəm, qaqa, bu pul qalmayacaq burada, indidən nəsalı batmaq lazımdır, ola. Ola çıxır yəndən pulun, heç olmasa cəhənnəmi evdə, obyektdə qalsın, ola pulun. Kimdə ola olmayan əlimdən ola. Həb ola, su, dağılışa bilərik. Heç nə, bu yarışı qapalı elan edirəm. Davay, hər kəs öz işinə gücünə. Gedə görə biz nə edirik. Bala, sən də yaxşı ki ikinci çıxdın ha, yoxsa prova və əlindən almışdım. Məndən qurtula bilməyəcəydin. Məndən qurtula bilməyəcəydin əlimdən. O qədər səni danlayacaqdım ki, bu qədər bahalı maşında sən birinci çıxa bilmədin, eybi yox. İndi bunun plusu yəqin ki çox güclüymüş. Ən azından ikinci oldun. İndi bundan sonrakı yarışlarda yaxşı hazırlaş. Yaxşı iştirak elə. Birinci ol həmişə. Getdik, gedək işimizi, gücümüzü görək. Buna da qazı basırsan sıraz yüzü görür. Bundan yol sürmək olar ə. Salamatı balaca motor qardaş. Salamatı balaca motor. Yolda 50 limit var. Bunu hələ qazı basan kimi 50-yə qalxır. Belə şey olar ə. Bunu da ki 50 ilə sürmək biraz konkret günahdır da. Getdik bala biz də getdik. Sür. Səni bundan sonra normal kurslara qoyum. Maşın sürməyi öyrən. Çıx arada bir get özün üçün maşını idarə elə, nə bilim. Get Bakı bussu olan yerə özün üçün maşını sür, maşını da öyrən. Heç olmasa üçüncü çıxardın ə. Axırıncı çıxmısan ə ki bu boyda canavarın içində. Papa bu maşının həqiqətən güclü maşınlar vardı. Ona görə çata bilmədim onlara. Çox sürüşürdü bu maşın. Mən gələk bu maşının ümumiyyətlə Rvokunuz adını düzəldim. Çox sürüşür bu. ESP zat da yoxdur bunda. Allahın ümidinə gedirik. ESP-ni zat söndürüblər bunu. Buna bax bir dənə. Gör nə qarır. Thank you man. Thank you. Bu getməyə nə deyirdilər? Lotus əmi. İndi denən görün mənim bu qızıl rənglidən 07'm hanı. Mən niyə onu bir ayda tapa bilmirəm? Hara yoxa çıxıb mənim maşınım? Sənə tapşırıq verirəm. Bu ikinci maşındakı itib batıb yoxdur. O BMW-ni indi mən ümidvaram ki tapasan. Düzü pulumuz alımız gəldi, pulumuz var. Şükür Allaha yaxşıyıq. Bu mənim 07'm hardadır? O 07 mənə
çox uzun müddət bundan əvvəl yadigar qalıb ailədən. 10-17-ni harda olur olsun, kim olur olsun fərqi yoxdur. Nə qədər pul lazımdırsa götür, ged 10-17-ni tap gətir bura. Başa düşdün lotçəmi? Sənə birinci tapşırığım. Sonra ikinci tapşırıq. Araşdır. Dedin adamlar zatlar tapmışam, kimsə tapmışam, bilirəm kimdir götürüb. Onları da bir dənə sirkələ. Gör bu məhəllədə öz başına hərəkət edən kimdir? Bu oğrular kimdir ki, saxta pulla fırlanır? Onların başlarını əzmək lazımdır. İkinci məsələmiz isə odur. Bir dənə onları həll eləyək, sonra başlayaq yavaş-yavaş öz işlərimizi həyata keçirməyə. Yaxşı balıqçı, 07-ni əslində bilirəm 07 hardadır. Taparam, gətirərəm, problem yoxdur. 07-ni tapım gətirəyim, verim sənə yalan. Həqiqətən yalan, o ailə yadigarı 07 deyən. Amma mən 07-mi də düzəldiblər. Ana, Mayış Hüseyin dedim bir dənə o fərqli şəkildə düzən. Azərbaycanda ilk olsun da 06 farası ilə. Görüm bazarda həqiqətən onu düzəltməyi. Gedim onu götürüm, ondan çıxım bir dənə şəhərə ablav eləyək. Bu maşını sürən mənəm. Ala bu şun. Bu pirus adamı qımışdırır, ona görə lazım deyir. Yavaş-yavaş qaqaşım, yavaş-yavaş sürək, gedim işlərimi həll edeyim. Ondan sonra da balıqçı bu pullar indi mənə verildi ya. Mənim üçün qəşəng obyektlər, evlər al, verim kirayə pul gəlsin. Ola həmişə cibimdə qəpik quruş olub. Ola bu dəfə adımda 1 milyon 500 pulum var, əki 1 milyon 500. A bundan sonra oliqarxam, ola qabağımda duran olmaz qaqaş. Bizim qrupdan çağırım, ən yaxşısı onlarla gedim araşdırım, birinci 07-ni tapım. 07 asan məsələdir, onu götürüm gəlim ala. Getdi qaqaş. Gedək uşaqları götürək, biraz yüngül varı gedək. Qımışaq da ala, biraz qımışaq söhbət olsun, o söhbətsiz alınmır ala. Bu territoriyada həmişə söhbət olmalıdır.